Erməni məsələsini ötən əsrdə yaradan qüvvələr yeni əsrdə gündəmdən salmağa imkan vermir və bundan əlavə özünün atlıları tərəfindən, xüsusilə bu diplomatlar ki var göndərilir, gündəmdən saxlamaq istəyir. Yəni köhnə düzənin deməli baş bilənləri öz adamları vasitəsilə belə deyək, o beynəlxalq bir şəbəkə var. O Campo da ora daxildir, bu Kaspişik də ora daxildir və bir məsələyə xüsusi diqqət yetirmək lazım. Bunlar regiona səfər edərkən niyə Bakıdan başlamırlar? Yəni bu da çox önəmlidir. Məsələn, Fransa Xaricdar Naziri Kolonna birinci Bakıya gəldi, sonra getdi İrəvana. Hətta yəni bu baxmayaraq ki bu qədər böyük havadarlıq eləyir Fransa, əvvəl Bakı, sonra İrəvan. Bu məsələ ola bilər tamaşaçı üçün belə də fərq etməsin. Amma hansı paytaxtda, regionda birinci səfər olunursa, demək ki, tərəf tutma məsələsi var. Elə deyilmi, Zeyr bəy? Yəni, bunlar, bu Kaspişik olsun, Belçikanın, özdə bu ATƏT təşkilatı, özünü tamamilə diskreditasiya etmiş təşkilatdır. Adı Avropada təhlükəsizlik və əməkdaşlıq olmasına baxmayaraq, adına baxın, Avropada təhlükəsizlik və əməkdaşlıq. Bunlar nə təhlükəsizlik üçün, nə əməkdaşlıq üçün 30 il ərzində barmağını barmağına vurmadılar. İndi də bir nümayəndə göndəriblər. Hansı ki bu nümayəndəni, mən elə gəlir bunlar qəsdən bəzən səhv edirlər. Məqsədyönlü şəkildə. Məqsədyönlü şəkildə. Yəni, bu, biz bilirik ki, ancaq Kaspişik, bu palyak balası bizim xalqın nəzərində kimdir? Yəni, vaxtı ilə ona hətta el dilində şeirlər yazılmışdı, əqqabısının altı yeyildi, gəlib getməkdən və s. Kaspişik yenidən reanimasiya eləmək, bu siyasi ölüdür. Bunu reanimasiya eləmək və regiona göndərmək heç bir halda nə ermənilərin də marağına deyil. Yəni, Kaspişik öz-özlüyündə elə bir siyasi figur deyil, nə avtoriteti, yəni beynəlxalq siyasi arenada avtoriteti yoxdur ki, hansısa məsələlərin həllində bu və digər şəkildə rol oynaya bilir. Görünən odur ki, Zeyr bəy çox doğru qeydir. Azərbaycanın yeni yaratdığı reallığa demək, diversiya eləmək istəyirlər. Bunlar kontr gedirlər. Amma faydasızdır, əbəs əməklərdir bunlar. Niyə? Çünki Azərbaycan gərginliyi azaltmaqda israrlıdır, azaldır. Sülhməramlılarla elə keçən dəfə bu sərhəddə mətbuat işıqlandırmağa başlamamışdan bir gün əvvəl Çınar xanımla efirdə dedim ki, sülhməramlılara demək lazımdır ki, siz paketliyin, çıxardın onları oradan yavaş-yavaş. Elə səhərsiz gün başladı bu proses ki, bunlar indi hələ ki mülki şəxslər çıxarılır. Amma Zeyr bəy, yəqin siz də razılaşarsınız, biz görmək istəyirik o erməni yaraqlılarının silahsızlaşdırılması və onların paket-paket Qarabağdan çıxarılması, elə deyilmi? Amma məsələ burasında, bayaqlar, mən ona toxundum. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumat o idi ki, avqustun 21-də bir neçə saat ərzində bizim ordumuzun əskərləri cavab tədbirləri kimi 30 müşahidə deməli, qurğularını, bir də dinləmə avadanlıqlarını sıradan çıxardıblar. Bu, təsəvvür eləyin ki, Rəhman bəy, Qədir bəy, məsafə çox böyüdür. Yəni, bizim orada yerləşən əskərlərimizin qarşı tərəfində bunlar yerləşdiriblər. Biz də dəfələrlə buna cəhd ediblər, Azərbaycan ordusu bunun qarşısını alıb, amma yenə də bunlar quraşdırılır. Nə vaxt qurdular bunu? Necə qurdular bizim xəbərimiz olmadı? Maraqlı odur ki, necə qurdular ki, bizim xəbərimiz olmadı. Deməli, bunlar öz adları ilə, mən belə başa düşürəm ki, bu separatçılar yox, onlara havadarlıq eləyənlər, güya özlərinin məqsədləri üçün, güya hansısa havadanlıqları qururlar, sonra da təhvil verirlər. Necə deyirlər, obyekti... Sülhməramlılar da... Sözsüz, orada başqa qüvvə yoxdur. Yəni, onlar bu məsələni həyata keçir. Bir də Rəhman bəy, çox maraqlıdır ki, bu avadanlıqlar hansı yolla Qarabağa gətirilir. Axı, orada separatçıların o avadanlığı sərhəd buraxılış məntəqəsindən keçirmək imkanları yoxdur. Nəzərə alsaq ki, bu son vaxtlarda ümumiyyətlə bunlar yox idi, bu son dövrlərdə bunlar peyda oldular. Deməli, bunları məqsədyönlü şəkildə gətiriblər, yerləşdirirlər və təhvil verirlər ki, buyurun, istifadə edin. Əslində qalsa, yenə də deyirəm, bu missiya, yəni özünü doğrultmur, açıq demək lazımdır. Özünü istəyirəm, Üzeyr bəy, onlar həm də öz kazarmalarını da onların xidmətinə verirlər. Yəni, üstünə armiya rəsiyyə yazılıb, amma içində erməni yaraqlıları yatırlar, dururlar, yemək yerlər, xidmət aparırlar, nariyada çıxırlar, yəqin. Bugün görüntülər var. Deməli,
separatçılara avadanlıq gətirilir. Rus hərbiçisi ilə separatçı qucaqlaşır. Bunun görüntüləri var. Mən bilmədim. Doğrusu efirdən əvvəl deyərdim, dəyərli efir rejissorumuz həmin o görüntüləri göstərərdi və açığını deyim ki, bu belə çox belə ciddi qıcıq yaradı. Sən separatçını oradan çıxartmaq əvəzinə, Qədir bəy dediyi kimi, sən separatçını orada qucaqlayırsan, biraz da əzizləyirsən, biraz da ruhlandırırsan ki, sən bundan sonraki da fəaliyyətini davam etdir, narahat olma.